Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Allahümme enfa'na bima allamtana ve allimna ma yenfa'una ve zidna ilma. Əziz müsəlman qardaş və bacılarımız, Ramazanla bağlı sual cavablara davam edirik. Bizə ünvanlanan suallara qısa olaraq, hər bir suala qısa şəkildə cavab verməyə çalışacağıq. Allah bu sualların cavablarını faydalı elmdən olmağı bizə nəsib eləsin. Demək, sual verilir ki, fitrə zəkatı nə üçün çıxarılır? Fitrə zəkatı Allahın verdiyi nemətlərə şükr etmək, bayram günü kasıbları sevindirmək və oruc vaxtı yol verilmiş kiçik günahları silmək üçün, yəni kəffarə olaraq verilir. Sual verilir ki, fitrə zəkatının hökmü nədir? Fitrə zəkatını vermək fərzdir. Allah Subhanahu teala bunu Peyğəmbərinə sallallahu aleyhi və səlləmə, o da ümmətə, İslam ümmətinə vacib buyurub. Rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bayram namazına gələnə qədər xurma və ya arpa və buna bənzər ərzaqdan 4 ovuc miqdarında zəkat verməyi müsəlmanlara vacib buyurmuşdu. Növbəti sualda deyilir ki, ana bətnindəki uşaq üçün fitrə zəkatı vermək vacibdirmi? Xeyr, vacib deyil, amma müstəhəbdir. Versəniz daha yaxşı olar. Fitrə zəkatı nədən verilir? Fitrə zəkatı bir çox ərzaqdan verilə bilər. Məsələn, buğda, un, xurma, kişmiş, düyü, qarabaşaq, lobiya, maş, noxud, mərci, bulğur və başqa bu kimi buna bənzər ərzaqdan. Ət vermək məsləhət deyil. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bunu etməyib. Yalnız o yerdə bunu etmək olar ki, orada ancaq insanlar ət yeyir. Başqa bir yeməyə bir şey yoxdur. Və yaxud da ki, ən çox yedikləri budur. O zaman ətdən fitrə zəkatı kimi vermək olar. Ancaq bu da çox istisna ölkələrdə ola bilər. Çox istisna olan ölkələrdə. Bir neçə nəfərin fitrə zəkatını bir kasıba vermək olarmı? Bəli, olar. Fitrə zəkatı kimlərə verilir? Fitrə zəkatı kasıblara, ehtiyacı olanlara verilir. Fitrə zəkatının miqdarı nə qədərdir? Fitrə zəkatının miqdarı bayaq dedik, 4 ovuc təxminən 3 kiloqramdır. Deməli, 3 kiloqram unun dəyərini hesablayıb, bunun əvəzinə həmin məbləğdə xurma alıb zəkat vermək olarmı? Xeyr, vermək olmaz. Çünki un ucuz ərzaqdır, xurma isə bahalı. Həmin pula xurma alanda 3 kilo eləmir, ondan az eləyir və nəticədə fitrə zəkatını vermiş sayılmır. Fitrə zəkatının 4 ovuzdan artıq vermək olarmı? Bəli, olar. 4 ovuza qədər fitrə zəkatıdır, ondan artıq verdiyin artıq sədəqə kimi qəbul olacaq. Fitrə zəkatı nə zaman verilməlidir? Ən fəzilətli vaxtı bilirsən ki, artıq Ramazan başa çatdı, səhəri bayramdır. Həmin o vaxt ərzində axşam da verə bilərsən, namazdan əvvəl də verə bilərsən, lakin çoxları bunu çatdıra bilmir. Ona görə İslam alimləri icazə verir ki, bir gün əvvəzdən və ya 2 gün əvvəzdən əgər zərurət varsa, ona ehtiyac varsa, fitrə zəkatını verə bilərsiniz. Deməli, fitrə zəkatını bayram namazına qədər çıxarmayan şəxs nə etməlidir? Əgər qəsdən bunu çıxarmayıbsa, adam tövbə etməlidir. Günaha görə tövbə etməlidir və fitrə zəkatını yenə çıxarıb verməlidir. Yox, əgər üzürlü səbəbdən bunu edibsə, sadəcə fitrə zəkatını verir və tövbə etməyə gərək yoxdur, çünki üzrü var. Fitrə zəkatını paylamağı kiməsə həvalə etmək olarmı? Bəli, həvalə etmək olar, ancaq gərək o həvalə etdiyin adam Allahdan qorxan adam olmalıdır, sadiq,
inandığın adam olmalıdır. Bilməlisən ki, ona tapşırdığın işi layiqincə yerinə yetirəcək. Fitrə zəkatını qeyri-müsəlmana vermək olarmı? Xeyr. Fitrə zəkatı Ramazan bayramını qeyd etmək üçün verilir. Ramazan bayramını da müsəlman qeyd edir. Müsəlmana aiddir. Səfərdə olan şəxs fitrə zəkatını vermək üçün onu öz ölkəsinə göndərə bilərmi? Cavab, bəli, göndərə bilər. Demək, siqaret çəkmək orucu pozurmu? Əlbəttə pozur. Və bunun qəzasını tutmalıdır. Bundan əlavə, bu böyük günahı etdiyinə görə tövbə eləməlidir. Bu tövbədən sonra bu günaha son qoymalıdır. Çünki siqaret çəkmək böyük günahlardandır. Biz bu haqda kiçik bir məqalə hazırlamışıq və o məqalədə 20 dəlil, 10 Qurandan, onu da hədislərdən qeyd etmişik ki, siqaret çəkmək haramdır. Bundan uzaq durmaq lazımdır. Deməli, astma, yəni təngə nəfəslik xəstəliyi olan şəxsən aerozol şəklində olan dərmanlardan istifadə etməsi orucu pozurmu? Xeyr, pozmur. Bunun istifadə etməsi onun xəstəliyindən dolayıdır. Bu icazəlidir. Oruclu ola-ola şam, imalə və başqa bu kimi müalicəli vasitələrdən istifadə etmək orucu pozurmu? Xeyr, pozmur. Çünki bu müalicəvi məqsədlə edilir. Bədəni qidalandırmaq üçün deyil. Oruc vaxtı dəstəmaz və ya qüsl aldıqda boğaza su getsə oruc pozulurmu? Qəsdən bunu etmək orucu pozur. Odur ki, ağız və burnu yaxaladıqda Peyğəmbər s.a.v. deyir ki, oruclu ikən ağzı və burnu yaxaladıqda suyu az götürün. Yəni, ehtiyat edin ki, su getməsin boğazınıza. Amma bilmədən, istəmədən birdən su gedərsə, orucu pozmur və orucun savabına da heç xələl gətirmir. Yeməyin dadına baxıb, sonra onu kənara tüpürmək orucu pozurmu? Xeyr, pozmur. Saç qırxdırmaq, dırnaq tutmaq, qoltuq altı və qasıqda olan tükləri qırxmaq orucu pozurmu? Xeyr, bu da orucu pozmur. Bədəndə olan sızanağı sıxmaq, bəziləri o sızanağı sıxıb, içində olan irini çıxarır. Bu orucu pozurmu? Xeyr, pozmur. Ümumiyyətlə, bədəndən qan çıxanda oruc pozulmur. Heç bir səbəb olmadan orucu pozmaq olarmı? Səbəb olmadan Ramazan orucunu pozmaq böyük günahdır və buna görə qəbr əzabı var. Buna görə adam gərək tövbə eləsin, bir daha buna qayıtmasın və həmin günün qəzasını mütləq tutsun. Amma nafilə orucunu, bəli, səbəb olsa da, səbəb olmasa da istəsə adam poza bilər və buna görə heç bir qəza və yaxud da ki, kəffarə yoxdur. Qəzaya qalan orucu nə zaman tutmaq lazımdır? Deməli, qəza orucunu Ramazan ayından sonra istənilən ayda tutmaq icazəlidir. Ayşə radiyallahu anh deyir ki, bəzən mən qəza orucunu növbəti Ramazana yaxın Şaban ayında tutardım. Bu icazəlidir. Burada heç bir qəbahət yoxdur. Deməli, hədisi Buxari və Müslim rəvayət edir. Bilmədən yeri qalmış saata etimad edib səhuru gec yeyən kəsin orucu qəbuldurmu? Adam qalxır yuxudan, baxır ki, hələ oruca var yarım saat. Halbuki saat yatıb qalıb və artıq azan vaxtı da olub, yəni dan yeri sökülüb. Adam bilmədən yeyib içir, fikirləşir ki, hələ yarım saat var. Sonra ona aydın olur ki, artıq vaxt girib və saat yatıb. Bu halda orucu tutur və orucu batil olmur, üzürlü sayılır. Kəffarə yalnız bir nəfərə verilə bilərmi? Bəli, kəffarə verməkdə məhdudiyyət yoxdur. Adam 30 günün kəffarəsini verməlidir. Yəni 30 kasıbı yedirtməlidir. Bir kasıba 30 nəfərin yeməyini verə bilər və ya 30 nəfərə hərəsinə bir günün əvəzinə yemək verə bilər. 15 nəfərə də verə bilər, 10 nəfərə də verə bilər, 3-3, 2-2 istədiyi kimi onu kasıblara verə bilər.
ölən şəxsin yerinə kəffarə və ya qəzaya qalmış orucu tutmaq nə qədər doğrudur? Cavab, bəli, olar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər kim boynunda orucluğu halda vəfat etsə, varisi onun əvəzinə oruc tutsun. Yəni, niyyət edir ki, savabı ona geçsin. Orucu tutur ki, savab ona geçsin. Hədisi Buxari və Müslim rəvayət edib. Demək, qəzaya qalmış orucu dalbadal tutmaq vacibdirmi? Xeyr, vacib deyil. Bu orucları istədiyin kimi tuta bilərsən. Bir gündən bir, 2 gündən bir, dalbadal, necə istəsən, elə də tuta bilərsən. Bayram günü oruç tutmağın hökmü nədir? Bayram günləri oruç tutmaq haramdır. Qurban bayramında və ya Ramazan bayramında. 2 dənə bayramda oruç tutmaq haramdır. Peyğəmbər sallallahu aleyhi ve sellem bu 2 bayram günü oruç tutmağı müsəlmanlara qadağan edib. Namazlar, təravih namazı nə üçün təravih adlanır? Maraqlı sualdır. Təravih ərəbcədən dincəlmək deməkdir. Dincəlmək. Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələri təravih namazını uzun-uzadı qılırdılar. Və 4 rükətdən bir qədər dincəlirdilər. Budur ki, bu namaz təravih adlanır. Təravih namazının hökmü nədir? Yəni, bu namazı qılmaq fərzdir, yoxsa müstəhəbdir? Əlbəttə ki, müstəhəbdir. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu heç kəsə fərz buyurmayın. Fərz buyurulan namaz yalnız 5 vaxt namazdır. Sübh, zöhr, əsr, məğrib və işə namazları. Amma təbii ki, gecə namazını qılmaq ən fəzilətli əməllərdən sayılır. Ən fəzilətli əməllərdən, yəni müstəhəb əməllərdən. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, gecə namazını qılmaq müminin şərəfidir. Allah yanında onu şərəfləndirir, ucaldır, ehtiram sahibi olur. Bu namaz mütləq məsciddə qılınmalıdır, yoxsa evdə də qılmaq icazəlidir? Əlbəttə ki, evdə də qılmaq olar, cəmaatla da qılmaq olar məsciddə, hər ikisi icazəlidir. Rasulullah sallallahu aleyhi ve sellem cəmi 3 kərə cəmaatla qılıb, bunun da səbəbi olub, o tərk eləməkdə. Qalan ömrü boyu evində qılıb, tək qılıb. Lakin sonra sahabələr bir yerdə cəmaat şəklində qılıb və bundan da nəticə çıxır ki, hər ikisini etmək icazəlidir. Yəni, hansı sənin qəlbinə yatırsa, hansını daha ürəklə, səmimi qəlbdən qılırsansa, qılmaq istəyirsənsə, onu qıl. İxtiyar sahibisən. Oruc gecələrində daha hansı ibadətləri etmək lazımdır? Təravih namazından əlavə hansı ibadətlər etmək insana savab qazandırır? Sualı belə qoysaq daha ətraflı olar. Deməli, çoxlu Quran oxumaq. Əsas budur. Sonra çoxlu dua eləmək. Zikirləri çoxaltmaq. 100 dəfə la ilahe illallah, 100 dəfə subhanallah və bihəmdi, subhanallah azim, la havlə və la quvvətə illə billah, subhanallah, elhamdülillah və la ilahe illallah və Allah akbar, əstəğfirullah və atubu ileyh. Xüsusilə gecənin sonunda dan yeri sökülməyə bir yarım saat qalmış Allahdan bağışlanma diləmək. Allah Subhanahu Quran-ı Kərimdə deyir ki, "Və bil əshari hum yestəğfirun." Onlar səhərə, yəni səhur vaxtı Allahdan bağışlanma diləyirlər. Bu gecələrdə səhərə qədər oyaq qalmaq vacibdirmi? Xeyr, vacib deyil, amma kim oyaq qalmaq istəsə qala bilər. Amma bir qədər dincəlmək yaxşıdır ki, ibadət eləyəndə gümrah olasınız. Təravih namazı neçə rükət qılınmalıdır? Demək, Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazlarını, xüsusilə təravih namazını 11 rükət qılıb. 11 rükət. Lakin ümmətinə buyurub ki, kim istəsə gecə namazlarını 2 istədiyi sayda qıla bilər. İstəyirsən 30 rükət qıl, 40 rükət qıl, 50 rükət qıl. Nə qədər istəyirsən qıla bilərsən. Buna məhdudiyyət yoxdur. Budur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ümməti çoxlu ibadət etməyə təşviq edib. Burada bir incə məsələ var. Əgər hər rükətdə uzun surələr oxuyacaqsansa, yaxşı olar ki, sünnəyə uyğun, Peyğəmbər sallallahu aleyhi ve sellem elədiyi kimi 11 rükət qılasan, ondan artıq qılmayasan. Yox, əgər qısa surələr oxuyacaqsansa, onda istədiyin sayda
təravih namazı qıla bilərsən. Bir şərtlə ki, onu xüsusiləşdirməyəsən. Deməyəsən ki, mütləq hər gecə 30 rükət qılacam. Bu artıq sünniyə müxalif sayıla bilər. Təravih namazı nə vaxt qılınmalıdır? Deməli, onu təravih namazını işə namazından sonra sübh namazına qədər istənilən vaxtda qıla bilərsiniz. Cəmaatla qılacaqsınızsa, cəmaata əziyyət verməmək üçün yaxşı olar ki, elə işə namazından dərhal sonra qılınsın. Təravih namazlarında su içmək olarmı? Bəli, su içməyə icazəlidir. Təravih namazlarında Qurandan nə qədər oxumaq olar? Buna heç bir məhdudiyyət yoxdur. 1 cüz, 2 cüz, 5 cüz, 10 cüz, nə qədər bacarırsan, taqətin var, oxu, savab qazan. Hər səhifəyə təxminən 6000 savab qazanırsan. Hər hərfə 10 savab qazanmaqla. Səhifədə olan hərfləri hesablasaz, təxminən 6000 savab qazanırsınız. Təravih namazını qılan kəs Quranı üzündən oxuya bilərmi? Yəni, kitabı qarşısına qoyur və başlayır oradan oxumağa. Bəli, icazəlidir. Fərz namazlarında buna icazə verilmir. Gərək onu əzbərdən oxuyasan, bildiyin surələri. Amma gecə namazında buna icazə verilir. Namazda bərkdən ağlayaraq ətrafdakılara mane olmağın hökmü nədir? Demək, əgər namaz qılanın iradəsindən asılı olmayaraq o hönkür-hönkür ağlayırsa, buna görə günah qazanmır. Yox, əgər bilərəkdən bunu edirsə, səsini qaldırırsa, Allah qorusun. Bu, riyaya gətirib çıxara bilər və əməli batil edə bilər. Vitr namazında hansı surələri oxumaq lazımdır? Lazımdır, yox, müstəhəbdir deyək. Yəni, istənilən surəni oxumaq icazəlidir. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm çox vaxt o 3 rükətdə, sonuncu 3 rükətdə, birincisində Ə'lə surəsini, ikincisində Kəfirun, üçüncüsündə İxlas surələrini oxuyub. Məscidlərdə bayram namazını qıldıran imamlar müəyyən məzhəblə getdiklərinə görə biz bayram namazını özümüz başqa bir yerdə qıla bilərikmi? Cəmaatla bir yerdə bayram namazını qılmaq cəmaatın birliyinə gətirib çıxaran əsas amillərdəndir. Yəni, bundan möhkəm yapışmaq lazımdır. Məscid imamı Hənəfi məzhəbindəndir, Şafii məzhəbindəndir, Məturididir, Əşəridir, nədir? Onu ora təyin eləyiblərsə, bu 1. Müsəlmandırsa, bu 2. Bunun arxasında namaz qılırsan və bunda heç bir qəbahət yoxdur. Əgər sən o imamı bəyənməyib, təklikdə namaz qılmaq istəyirsən, ətrafa da toplum yığmaq istəyirsənsə, artıq bu fitnəyə gətirib çıxaracaq. Yəni, bu o deməkdir ki, mənim öz firqəm var və mən o imamın qıldırdığı namazı namaz saymıram. O namazı o vaxt namaz saymaya bilərsən ki, imam kafir olsun. Əlhəmdülillah, məscidə təyin olunan imamlar kafir deyil. Kafir olduğunu sübut etmək üçün hüccət lazımdır. Çünki adam namaz qılır, Allahı, Peyğəmbərini qəbul edir. Onun kafir olduğunu sübut etmək üçün hüccət qaldırmaq lazımdır. Həmişə dediyimiz o 6 şərt, 6 maniyə və s. Bunları həyata keçirmək çox çətindir. Və kimlərsə məsciddə yox, kənarda bayram namazını qılır, bir hal düşünürəm ki, istisna ola bilər ki, onlara dövlət icazə versin ki, gedin filan yerdə bayram namazını qılın, sizə icazə verilir. O halda gedib onlar qılsa və məsciddə qılınan bayram namazlarına qarşı əks təbliğat aparmasa, bu halda əlbəttə ki, icazə var, bayram namazlarını qıla bilərlər. Bayram namazını məsciddə qılmayıb, ayrıca bir yerdə qılan toplum xavaric sayılırmı? Bir qədər bundan əvvəl bu suala cavab verdik ki, əgər dövlət icazə verirsə, bayram namazını qıla bilərlər. O vaxt xavaric sayılarlar ki, özlərindən başqa heç kəsi bəyənməsinlər, öz namazlarının qəbul olduğunu, digərlərininkinin isə batil olduğunu və yaxud yanlış olduğunu desinlər. Bu halda artıq
cəmaatdan ayrılıb, firqə qurub, cəmaata qarşı təbliğat aparan xavariclərə bənzəmiş olacaqlar. Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizə, ümmətə, xalqa, müsəlman qardaş və bacılarımıza nə öyrədiriksə, nəyi çatdırırıqsa onu faydalı etsin və həmişə olduğu kimi hamımız üçün dua edib deyirəm, Allahümmə ənfa'nə bimə alləmtənə və allimnə mə yənfa'unə və zidnə ilmə. Allahım bizə öyrətdiklərini bizim üçün faydalı et, bizə faydalı elm öyrət və bizim elmimizi artır. Subhanəkallahumma və bihəmdik, əşhədu ən la iləhə illə ənd, əstəğfiruka və atubu ileyk.